Salam əziz və hörmətli izləyicilər. Hər kəs xoş gördüyü, hər kəsin günü uğurlu olsun inşallah. Buyurun, baxın dəyərli izləyicilər. Belə bir mal satışa çıxıb, mal sahibinin dediyinə görə, üçüncü qarına, iki həftədir doğub, hal-hazırda altındakı bala gördüyünüz kimi erkəkdir. Gün ərzində 3 əmcəyindən təmiz 10 litr süd verir. Qiyməti 2300 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşmaq olar. Yəni aşağı yerdə var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsdən xahişim odur. YouTube-a Şirxan Sabrabadlı yazaraq, hələ də mənim YouTube kanalıma abunə olmamışsa, abunə olun, like verin, bəyənin. Biz də belə videoları daha geniş çəkək, sizlər üçün paylaşaq.